Prezident İlham Əliyev Azərbaycanın pravoslav xristiyan icmasına təbrik məktubu ünvanlayıb. Məktubda min illərdir ki, Azərbaycanda ayrı-ayrı xalqların və dinlərin mənsubları qarşılıqlı hörmət və etimad mühitində, sülh və əmnamanlıq şəraitində yaşayırlar. Çox əsirlik, tolerantlıq ənənələrinin mövcud olduğu cəmiyyətimizdə etnik, mədəni müxtəlifliyin, dini, mənəvi irsin və multikultural dəyərlərin qorunub saxlanılması və daha da inkişaf etdirilməsi həyata keçirdiyimiz dövlət siyasətinin başlıca məqsədlərindəndir. Milad bayramı yeniliyin, əmin-amanlığın, insanlar arasında mərhəmət və şəfqət duyğularının rəmzi kimi hər il ölkəmizdə qeyd olunur. Bu müqəddəs bayram münasibəti ilə bir daha hamımıza səmimi təbriklərimi yetirir. Ailələrinizə xoşbəxtlik, süfrələrinizə bol ruzi bərəkət arzulayıram deyilir.